Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Keçmiş Ağdərə rayonunun daha 6 kəndi Azərbaycanın nəzarətinə qaytarılacaq. Oxu24.com Axar Az xəbər verir ki, bu məlumatı Qarabağın Vahid İnformasiya Mərkəzi yayıb. Məlumata görə bu kəndlər Yeni Maraxa, Nur Ağistan, Nur Seysulan, Papravən, Nur Aykəcür, Oftaşın və Nur Cıraverddir. Kəndlərin Qarabağ bəyanatının şərtlərinə əsasən veriləcəyi bildirilib. Erməni tərəfi bu kəndlərin yeni bölgəyə əsasən Ağdərə yox, Ağdam rayonunun ərazisində yerləşdiyini rəsmən bəyan edib. Qeyd edək ki, kəndlərin adı dəyişdirilmiş və eybəcərləşdirilmiş şəkildə təqdim edilib. Xatırladaq ki, Azərbaycan Milli Məclisi Ağdərə inzibati rayonunu ləğv edib. Rayonun bəzi kəndləri Ağdama, bəziləri Tərtərə, bir hissəsi isə Kəlbəcərə verilib. Rusiya Federasiya Şurası Rusiya Silahlı Qüvvələrindən Dağlıq Qarabağda sülh məramlı missiyanı yerinə yetirmək üçün istifadə etmə qərarını qəbul edib. Oxu24.com Ria Novosti istinadən xəbər verir ki, bu barədə Federasiya Şurasının çərşənbə günü keçirilən iclasında qərar qəbul olunub. Bununla bağlı Prezident Vladimir Putin Federasiya Şurasına müvafiq müraciət edib. Konstitusiyaya görə Federasiya Şurasının yurisdiksiyasına Rusiya Federasiyası Silahlı Qüvvələrinin Rusiya Federasiyası ərazisi xaricində istifadəsi ehtimalı məsələsinin həlli daxildir. Qeyd edək ki, Federasiya Şurası Komitəsinin sədri Andrey Kirşasın sözlərinə görə Rusiya Silahlı Qüvvələrinin Dağlıq Qarabağdakı sülh məramlı missiyasının bir hissəsi kimi istifadə edilməsi üçün Federasiya Şurasının icazəsi lazımdır. Çünki bu, operativ hərbi vəziyyət deyil, bir neçə illik planlaşdırılmadır. 2009-cu il Federasiya Şurasının qərarına əsasən Rusiya Federasiyası vətəndaşlarının xilas edilməsi ilə əlaqəli operativ hərbi vəziyyət təhlil etmək və ya Rusiya hərbi birləşmələrinə qarşı bir təhlükənin qarşısını almaq üçün Rusiya Federasiyası Prezidentinin Federasiya Şurasının razılığını istəməsinə ehtiyac yoxdur. Ancaq bu vəziyyətdə siyasi razılaşmalar prosesi haqqında danışırıq. Rus qoşunları uzun müddət Rusiya xaricində olacaq, Federasiya Şurasının razılığı lazımdır. Ermənilər Vargyonzonun jurnalisti Semyon Pegovu təhdid etməyə başlayıb. Trendin məlumatına görə Twitterdə bəzi istifadəçilər müharibə davam etdiyi müddətdə Pegovun onları aldatdığını yazıb. Biz səni də unutmamışıq, Pegov. Bir ay bizi axmaq yerinə qoydun yazan ermənilər onun ünvanına təhdidlər yağdırıb. Qapalı Maraş bölgəsini açmaq deyə bir tezisi müdafiə etmək anlayışı varmı? Yoxdur. Eyni şey bunlar Azərbaycanda, Suriyada da etdi. Oxu24.com xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Top İqtisadi Şurasında çıxışında deyib. Kipi məsələsinin nə olduğunu, Maraşın açılmasının hansı mənada daşıdığını bilməyənlər orada Türkiyə Prezidentinin diplomatik mesajını almamış birinə iqtisadiyyatı izah etmək mümkün deyil. Şimali Kipr Prezidenti dəvət edir. Qəbul etmirlər. Yenə məni tənqid etməyə başlayırlar. Sənin Şimali Kipr sevgin varmı? Qapalı Maraş tezisini müdafiə etmək varmı? Yoxdur. Eyni şeyləri Suriya, Liviya, Azərbaycanda etmədimi? Özlərinə aid doğru-yanlış heç bir layihəsi olmayan, ssenarilərin tətbiqçiliyini etməkdən başqa işi olmayanların iqtisadiyyat haqqında fikir bildirməsi gülüncü, Erdoğan vurğulayıb. Qeyd edək ki, Birləşmiş Millətlər Təşkilatı Qapalı Maraşın xalqa açılmasından narahat olduğunu bildirib. BMT baş katibinin sözcüsü Stefan Duyarik məsələ ilə bağlı mövqelərinin dəyişmədiyini, baş katib Antonio Guterres'in gərginliyi artıracaq və gələcəkdə diyaloqları təhlükəyə salacaq hər cür təşəbbüsdən imtina edilməli olduğunu bəyan edib. Xatırladaq ki, Qapalı Maraş Şimali Kipr Türk Respublikasının daxildir və 49 ildir ki, etnik münaqişə səbəbilə xalqın girişinə bağlıdır. Vəziyyət indi sabitləşir. Belə bir günü demək olar ki, 30 ildir gözləyən bizim qaçqın və məcburi köçkünlərimiz bu böyük hərbi və siyasi qələbəni qeyd edirlər. Onlar özlərinin qayıdışı üçün vaxt cədvəlini görməyi səbirsizliklə gözləyirlər.
Sağlam Həyat Az Azər Forumu istinadən xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Niderland Krallığının yeni fövqəladə və səlahiyyətli səfiri xanım Pauline Ezemanın etimadnaməsini qəbul edərkən deyib. Amma bu vaxt aparacaq, çünki təcavüzkar demək olar ki, hər şey iddiaqıdır. Bu videolar bizim televiziyada nümayiş olunur. Bu dağıntı bəlkə də bizim xalqımıza, mədəni, dini hissimizə, bəşəriyyətə qarşı qəddarlığın, vandalizmin və barbarlığın nadir formasıdır. Ermənistanın müharibə zamanı davranışı həm də onların rəhbərliyinin qeyri-insani münasibətini göstərir. Çünki münaqişə zonasından uzaqda yerləşən dinç şəhərlərə Ermənistan ərazisindən ballistik raketlərlə hücum etmək müharibə cinayətidir. Kasetli və fosforlu bombalardan istifadə etmək müharibə cinayətidir. Bütün beynəlxalq media və qeyhiyyətlər bunu təsdiq etdi, prezident əlavə edib. Ermənistan silahlı qüvvələri Azərbaycanın hansı gücə qadir olduğunu ilə sentyabrın 27-sində gördü. Oxu xəbər 24.com verir ki, bunu işğal altında olan torpaqlarımızın azad olunması uğrunda döyüşlərdə yaralanan müddətdən artıq xidmət edən hərbi qulluqçu Faiq Yusifov deyib. O bildirib ki, Ermənistan silahlı qüvvələri sentyabrın 27-sində cəbhə bölgəsində təxribat törədərək Azərbaycan silahlı qüvvələrinin bölmələrinin və yaşayış məntəqələrimizə ağır artilleriyalardan atəşə tutmağa başladı. Azərbaycan silahlı qüvvələri cavab atəşi ilə düşmənin atəş mövqelərini sustursa da, qarşı tərəf təxribatlarına davam etdi və cəbhə boyu bütün ərazilərimiz atəşə tutuldu. Azərbaycan ordusu əksəmlə hücumlarına başladı. Qısa müddətdə düşmə mövqelərini darmadağın etdik və onlar geri çəkilməyə başladılar. Amma buna baxmayaraq, düşmən tərəf itirdiyi mövqeləri almağa cəhd edirdi. Hər dəfə cəhd edərkən isə bir neçə ərazi itirir, itki verərək geri çəkilirdilər. Yusifov Füzuli və Cəbrayıl rayonlarının işğaldan azad edilməsində iştirak edib, Qubadlı rayonu uğrunda döyüşlərdə yaralanıb. Qubadlı rayonu uğrunda döyüşlər gedirdi. Ermənistan silahlı qüvvələri itirdikləri mövqeləri geri almaq üçün hücumlar edirdi. Ermənilərin hücumuna qarşı əksəmliyə başladıq, 5 kənd, 1 yüksəkliyi işğaldan azad etdik. Ermənilər yenə də itki verərək geri çəkildilər. Axşam saat 17 radələri idi. Ermənilər minatanlarla qəfil hücuma başladılar. Təxminən 1 saatdan artıq idi ki, dayanmadan döyüş gedirdi. Bizim işğaldan azad etdiyimiz yüksəkliyin aşağı hissəsində dərə var idi. Məlum oldu ki, erməni hərbi birləşmələri həmin dərədən bizə gizli hücuma keçmək istəyirlər. Təxribat qrupunun yerini müəyyənləşdirdik və hücumun qarşısını alarkən üz-üzə döyüş başlandı. Yaxınlığımda minatan mərmisi partladı, yıxıldım. Ayağa durdum, yaralandığımı hiss eləmədim və yenidən döyüşə başladıq. Yerimi dəyişəndə çiynimdən güllə yarası aldım. Döyüş yoldaşlarım məni ərazidən uzaqlaşdırdı. Həmin döyüşdə 6 nəfərimiz yaralandı. Amma düşmənin qrupunu tam məhv etdik. Xəbər verdiyimiz kimi, noyabrın 17-si 2075 nəfər koronavirusa yoluxub, 20 vətəndaş isə vəfat edib. Azərbaycanda koronavirusa yoluxanların sayı kəskin artdığına görə məktəblərdə yenidən distant təhsilə keçilib. Bugün hər kəsi maraqlandıran sual ənənəvi təhsilə nə zaman keçiriləcəkdir. Bununla bağlı son xəbər aza danışan deputat Ceyhun Məmmədov bildirib ki, distant təhsil ənənəvi təhsili əvəz edə bilmir. Bunun obyektiv və subyektiv səbəbləri var. Belə ki, internet və kompüterlə bağlı problemlər yaşanır. Amma ənənəvi təhsilə də qayıda bilmirik. Çünki virus hələ bitməyib və təhlükə davam edir. Bu pandemiya bütün dünyada tüğyan etməkdədir. Təhsilin adi qaydada keçirilməsini hələ bir müddət gözləməliyik. Bu yaxınlarda məktəbləri açdıq və gördük ki, virusa yoluxanların sayı artdı. Burada əlbəttə vətəndaşların üzərinə böyük vəzifə düşür. Vətəndaşlarımız maska, sosial məsafə və dezinfeksiya məhlulundan istifadəyə önəm verməlidirlər. Deputat vurğulayıb ki, Fransa və digər qonşu ölkələrdə koronavirusun çox ciddi pik həddi yaşanır. Bizim başqa seçimimiz olmadığına görə biz distant təhsillə davam etməliyik. Bu vəziyyətin nə qədər çəkəcəyi və necə olacaq vətəndaşların karantin qaydalarına əməl etməsindən asılıdır. Hər şey qaydaya düşəndən sonra biz normal təhsil sisteminə keçə bilərik. Təhlükə hələ sovuşmayıb. Bizim aidiyyatı qurumlar və təhsil nazirliyi çalışdı ki, ənənəvi təhsilə qayıda. Amma virus imkan vermədi. Bizə də çox sual verirlər ki, bu vəziyyət nə qədər çəkə bilər. Bu barədə konkret bir şey demək olmur.
Xəstəlik azalsa, hər şey yolunda getsə, ola bilər ki, yanvardan biz ənənəvi təhsil məsələsini nəzərdən keçirək. Yəni, yoluxma azalsa, bu məsələyə yenidən baxıla bilər. Amma bugün bununla bağlı konkret bir şey söyləmək çətindir. Bu, birbaşa yoluxanların artma-azalma dinamikasından asılı olacaq. Əgər dinamik yüksək olsa, bu proses bir müddət də davam edə bilər.